Bir daha salam əziz və dəyərli müəllimlər. Demək biz biraz öncə kanalımıza biokimya bölməsinin hüceyrənin qeyri-üzvi və üzvi tərkibi biopolimerlər testindən 30 sualın həllini və izahını qeyd elədik. İndi isə 31-ci sualda davam edəcəyik. Suda həll olan maddələri seçməyimizi istəyir buradan. A vitamini yağda həll olan, D vitamini yağda həll olan, selluloza isə suda həll olmayan maddə idi. Amma glikoza, monosaxaritdir, suda həll olur, süt şəkəri, laktoza, disaxaritdir, suda həll olur, xörək duzu suda həll olur. Ona görə cavabımız 2, 4 və 6 Y variantı olacaq. Suda həll olmur deyirsə, yenə polisaxarit sellulozanı götürürük, yağda həll olan A vitaminini götürürük və lipidlərin tərkibinə daxil olan lestin maddəsi də suda həll olmayan maddələrdəndir. Yəni cavabımız 1, 5, 6 olacaq 32-ci sualda. 33-cü sualda üzvü və qeyri-üzvü aləmin kimyəvi tərkibi arasında fərqin müşahidə olunduğu səviyyə, təbii ki, bu molekul səviyyəsidir. Çünki üzvü və qeyri-üzvü aləmin kimyəvi tərkibi deyəndə burada kimyəvi maddələrdən söhbət edəcəyik ki, maddələr də molekulyar quruluşa malikdir. Onun üçün də cavabımız D variantı olacaq. Bataqlıq şəraitində bəzi bakterial fəaliyyət nəticəsində suyun üzərində sarı rəngli örtük əmələ gəlir. Bu kükürt maddəsidir. Bu kükürt maddəsini əmələ gətirənlər xemosintez prosesini həyata keçirən kükürt bakteriyalardır ki, özlərindən kükürt ifraz edirlər. Yəni cavabımız D variantı olacaq. DNT-nin bir zəncirindəki nukleotidlərin birləşməsi necə baş verir? Bunu bayaq biz sualın birində izah etdiyi bir nukleotidin pentozası ilə növbəti nukleotidin fosfat turşusu birləşməsi vasitəsilə əmələ gəlirdi. Yəni cavabımız B variantı olacaq 35-ci sualda. 36-cı sualda DNT-nin tərkibinə daxil olan azot əsaslarının molekul ölçülərinin nisbəti haqqında hansı müddəa doğrudur? Biz nə demişdik? Demişdik ki, ölçücə guaninin ölçüsü DNT-də adeninə bərabərdir, sitozinin ölçüsü də timinə bərabərdir. Amma guaninlə adeninin ölçüsü sitozinlə timinin ölçüsündən böyükdür DNT molekulu üçün. Deməli, timinin ölçüsü nəyə bərabər olacaq? Sitozinə bərabər olacaq. 36-cı sualda cavabımız A bəndi olacaq. Nukleon turşularında neçə növ azotlu əsas mövcuddur? Burada 5 növdür. Adenin azotlu əsası, timin, guanin, sitozin və urasil azotlu əsası. Nukleon turşularında neçə növ nukleotidə rast gəlir? Burada 8 növ nukleotidə rast gəlirdi ki, bunun 4 növü DNT-yə, 4 növü RNT-yə aid idi. Deməli, DNT-nin adenini, DNT-nin guanini, DNT-nin sitozini və DNT-nin timini. RNT-nin adenini, RNT-nin guanini, RNT-nin sitozini və RNT-nin timini olacaq. RNT-nin urasili olacaq. Yəni 8 növ nukleotidə rast gələcək. 39-cu sualda tərkibi karbon, hidrogen və oksigendən ibarət olan əsas enerji mənbəyi hesab edilən. Yəni karbon, hidrogen, oksigendən ibarət olan əsas enerji mənbəyi hesab edilən karbohidratdır. 1 qramdan parçalanması zamanı 17-16 kilojoul enerji ayrılırsa, bu yenə cavabımız olaraq karbohidrat götürülür. Baxırıq, burada maddələr verir 1, 2, 3, 4 sırayla verilir və verilmiş arzına uyğun gələn maddələrin sırasını təyin edilir. Polipeptiddirsə biz zülal axtarmalıyıq. Yəni bizim cavabımız ya A olacaq, ya C olacaq. Miyozin özü də zülaldır. Təbii ki, əzələrlə olan bir zülaldır. Yəni Y olacaq. Polisaxarit isə karbohidrat axtarmalıyıq. A bəndində glikoza monosaxaritdir. A bəndində deməli getdi. C bəndində nişasta, bəli, polisaxaritdir. Y bəndində nişasta polisaxaritdir. Hələ ki, C ilə Y-nin arasında qalmışıq. Triplet deyəndə adenin tək nukleotiddir. Amma A, G, S... Bu nədir? Bir tripletdir. 3 nukleotidin birləşməsindən əmələ gəlib. Polinukleotid deyəndə isə polinukleotid ya DNT-dir ya da RNT-dir ki, burada da RNT şəklində veriblər. Yəni cavabımız E variantı olacaq. 41-ci sualda ATF və ADF molekullarının cəmi neçə makrobiyotik rabitə var?
ATF'in kuruluşuna baksak, ATF'in kuruluşunda olurdu adenin, azot esası. Buna birleştirdi bir adet pentoza ve bunlara da birleştirdiği fosfat turşusu kalıqları. Bu fosfat turşusu kalıqlarının arasında da 2 adet makrolojik rabit olur. Bir tane ATF'de. ADF'de ise bu fosfat olmayacak. Sonuncu fosfat olmadığına göre ADF'de bir tane makrolojik rabit olacak 2 fosfatın arasında. Demeli bizim 41. sualda cevabımız A bendi 3 olacak. ATF'de 2, ADF'de 1. Topladığımız zaman cevabımız edilir 3. 42. suala bakırıq. DNT molekulu her hansı bir zəncirinliyin müəyyən hissəsində nukleotidlər bu ardıcılığına yerləşir. Gəlin düzəyə DNT-də ardıcılığı. Adenin, timin, guanin, sitozin, timin, guanin. Bu ardıcılığa yerləşirsə, digər zəncirdə nukleotidlərin yerləşmə ardıcılığı. Buna indi komplementarlıq yaradığıdır. Adeninin qarşısında timin, timinin qarşısında adenin, guaninin qarşısında sitozin, sitozinin qarşısında guanin, yenə sitozinin qarşısında guanin, timinin qarşısında adenin, timinin qarşısında adenin, guaninin qarşısında sitozin. Deməli, biz axtarmalıyıq. Timin, adenin, sitozin, guanin, guanin, adenin, adenin, sitozin. Yəni, cavab versiyamız A variantı olacaq 42. sualda. Gəlirik 43. suala. Göstərilən sıralardan hansıları düzgündür? Yalnız DNT-də rast gəlinir deyirsə, bu ya yalnız DNT rast gəlinir, bunlar timindir. Ya cavabımız A-dır, ya C-dir. Yalnız RNT-də rast gəlinir deyirsə, bu urasil nukleotididir. Həm DNT-də, həm RNT-də rast gəlinirsə, bu fosfatdır. Hər üçünün uyğun gəldiyi cavab versiyası C variantı olacaq. Strukturlardan hansı DNT və RNT-nin nukleotididir? Ümumi şəkildə azot əsası, pentoza və fosfat turşusu qalığı verilib. Yəni bu nukleotiddir. Nukleotid DNT-də və RNT-də rast gəlinir. Yəni 44-cü sualın cavabı olacaq B variantı. 45-ci sualla davam edirik. DNT molekulunun iki zəncirindəki hansı nukleotidlər arasında 3 kimyəvi rabitə yaranır və bu rabitələr necə adlanır? İki zəncir arasında DNT molekulunda nə yaranacaq? Hidrogen rabitələri. Və bu hidrogen rabitələri biz bilirik ki, guaninlə sitozin arasında 3 ədəd idi, adeninlə timin arasında 2 ədəd idi. Yəni cavabımız guaninlə sitozin olmalıdır. Bu da hidrogen rabitələridir. Cavabımız yəni C variantı 45-ci sualdır. 46-cı sualda hansı sırada yalnız hidrofil neydi? Suda həll olan maddələr. Glikoza suda həll olan maddədir. Lipid hidrofobdur. Fruktoza suda həll olan maddədir. Xolesterin hidrofobdur. Kauçuk suda həll olmaz hidrofobdur. Qələvilər suda qəşəng həll olur. Nişasta suda həll olmaz. Pentoza suda həll olur, monosaxaritdir. Çünki xörək duzu suda həll olur, yağ suda həll olmur. Yəni cavabımız E variantı olacaq 46-cı sualda. 47-ci sualda ATF və DNT-nin adeninli ATF DNT-nin adeninli nukleotindən fərqlənir. ATF-də nə var idi? Adenin azot əsası var idi. Bax, bayaq burada qeyd eləmişdik. ATF'de ne var idi? Adenin azot esası 1 adet riboza, 3 adet fosfat turşusu kalığı. DNT'de adenin nukleotidi ne vardı? Adenin azot esası dezoksiriboza, 1 adet fosfat turşusu kalığı. Demek neyine göre fərqlənəcək? Pentozasına, yani karbohidratına göre fərqlənəcək ve ortofosfat turşusunun kalığının sayına göre fərqlənəcək. Yəni bizim cavabımız olacaq E variantı. Fosfat turşusu qalığının sayı və karbohidratın quruluşu ilə fərqlənmiş olacaq. Bəs ATF RNT-nin adeninli nukleotidindən nə ilə fərqlənir? Bunu yenə burada qeyd eləmişdik. Adenin ATF-də nə idi? Adenin azot əsası riboza 3 mol fosfat turşusu qalığı.
Adenin nukleotidi. Adenin azot esası riboza 1 mol fosfat turşusu kalanlar ibarettir. Her isimde adenin azot esası ve riboza var. Ama fosfat turşusu kalanının sayı birbirinden farklıdır. Demeli bizim cevabımız fosfat turşusu kalanının sayına göre olacak. Yani D variantı olacak 48. sualda. Geliriz 49. suala. 49. sualda bir DNT'de triplet ardıcılığı bu şekildedir. Bunlara uygun olan məlumat DNT tripletlerinin ardıcılığı necə olacaq? Demek bizə nə verib DNT'de? Adenin, guanin, sitozin. Bunun karşısında məlumat DNT'de nə durmalıdır? Urasil, sitozin, guanin. Cevap versiyamız bir dənə B variantında olur, ama digərlərinə də baxacağız. Timin. Bunların karşısında nə duracaq? Məlumat orientesində adenin. Guanin, sitozin. Bunların karşısında nə durar? Deməli, guaninin karşısında sitozin durar. Guaninin karşısında sitozin durar. Sitozinin karşısında guanin durar. Bu şekilde ve sitozin, adenin, guanin. Bunların karşısında sitozinin karşısında guanin, adeninin karşısında urasil, guaninin karşısında sitozin duracak. Yani cevabımız 49'da B variantı olacak. 50. suala bakırıq. 50. sualda da DNT molekulunun bir zincirini verip diğer zincirini bizden istiyor. Demek yazırım bunu. Adenin, timin, guanin, sitozin, timin ve sitozin. Komplementarları yaradaq. Adeninin karşısında həmişə nə durur? Timin. Timinin karşısında nə durur? Adenin. Guaninin karşısında sitozin. Sitozinin karşısında guanin. Timinin karşısında adenin. Bu timinin de karşısında adenin. Bu timinin de karşısında adenin. Sitozinin de karşısında guanin durdu. Bizim cevap versiyamız B variantında var. Ona göre 50'de B variantı olacak. 51'e geldik. 51 ile devam ediyoruz. 51'de deyir ki, en sayda triplet olan məlumat orientide neçə nukleotid olur? Biz bilirik ki, bir triplette 3 nukleotid varsa, biz en sayda triplette ne kadar nukleotid olur? X yazı. X beraber de 3 vurulsun. N bölünsün 1. Yani cevabımız olacak 3N. B variantı. Eyni ile həmin şeyi biz X olarak diğer bu nədir? 52. sual için yazsaq. Bir triplette 3 nukleotid olursa bəs neçə dənə triplettə n dənə nukleotid olar? X bərabərdir n vurulsun 1 bölünsün 3. Yəni cavabımız olacaq n bölü 3. Yəni A bəndi. 52-ci suala baxırıq. 52-ci sualda bizə deyir ki, üzülsün 53-ə baxırıq. RNT molekulunun hər hansı bir səbəbdən parçalanması nəticəsində aşağıda göstərilənlərdən hansı əmələ gəlməz? RNT molekulu parçalananda nə əmələ gəlir deməlimdə? Əmələ gələr, yəni monomeri olan nukleotid. Nukleotid əmələ gələr, düzdür. Nukleotidin tərkibində nə var idi? Azot əsası. Azot əsası. RNT-də hansı azot əsasları var? Adenin var. Guanin var. Sitozin var. Urasil var. Yəni bu azot əsaslarının hər biri əmələ gələ bilər. Pentozası nə idi? Riboza. Deməli riboza da parçalandığı zaman əmələ gələ bilər. Bir də fosfat turşusu qalığı da H3PO-dur. İndi görək cavablarımızda nə götürə bilərik? Əmələ gəlməz deyirsə elə burada dezoksiribozatda, yəni RNT-də dezoksiriboza olur. Eyni ilə 54-cü sualda da DNT için soruşub, nə əmələ gəlməz? DNT'de riboza olmadığına görə, elə parçalandığı zaman riboza əmələ gəlməyəcək. Demək, indi devam edirik 55-ci sualdan.
Adı buraxılan maddənin müəyyən görür ki, burada urasil azot, urasil nukleotidi verilir. Urasil nukleotidi harada olur? Erintiyada. Onun pentozası nədir? Riboza. Burada da 56-cı sualda da timin nukleotidi verilibdir. Bu da DNT'de olduğuna göre bunun pentozası nedir? Dezoksiriboza. 57-ci suala bakırıq. DNT'nin birinci zəncirində nukleotid ardıcılığı bu şekildedir. Nukleotid ardıcılığını yazaq. Deməli, necədir? Stozin, guanin, guanin. Timin, adenin, stozin, stozin, adenin. Bunu yazdıq. Bu DNT'nin ikinci zəncirindən sintez olunanı. Əvvəlcə kəndi ikinci zəncirini tapaq. Stozinin qarşısında guanin. Guaninin qarşısında stozin. Guaninin qarşısında stozin. Timinin qarşısında adenin. Adeninin qarşısında timin. Stozinin qarşısında yenə guanin. Və bir daha stozinin qarşısında guanin. Adeninin qarşısında timin. Bu oldu DNT'nin ikinci zənciri. Deyir, bu zəncirdən sintez olan məlumat RNT-ni zəncirinin müvafiq hissəsində neçə urasil nukleotidi olmuşdur? Gəlin yazaq baxaq da. Guaninin qarşısında stozin, stozinin qarşısında guanin, bir daha guanin, adeninin qarşısında urasil, timinin qarşısında adenin, guaninin qarşısında stozin, guaninin qarşısında stozin, timinin qarşısında adenin. Nə qədər urasil nukleotidi oldu? Bir ədəd. Demek 57-ci sualda cevabımız C bəndi olacaq. 58-ci suala baxırıq. 58-ci sualda RNT nukleotidlərinin ardıcılığı verib məlumat RNT-də. Gəlin bu ardıcılığı yazaq. Demek stozin, guanin, guanin, urasil, adenin, stozin, stozin, adenin. Bu şəkildə məlumat RNT ardıcılığını verib. Bu məlumat elintinin bilavasitə sintez olunduğu DNT zəncirinə, bunu DNT-yə çevirək. Guanin, stozin, stozin, urasilin qarşısında adenin, adeninin qarşısında DNT-yə olduğuna görə artıq timin, stozinin qarşısında guanin, yenə guanin və DNT olduğuna görə yenə timin. DNT zəncirini yazdıq. DNT zəncirinə komplementar olan müvafiq hissə. Artıq komplementar olan hissə dediyinə görə bunu DNT-nin ikinci zənciri üçün yenidən yazırıq. Stozin, guanin, guanin, timin, adenin, guanin, özür istəyirəm, stozin, stozin, adenin. Bu zənciri biz axtarmalıyıq. Deməli, DNT-nin ikinci zəncirini istəyir də bizdən. Burada deyib ki, nə qədər timin nukleotidi var? Yenə bir ədəd timin nukleotidi olacaq. Cavabımız A variantı 58-ci sualda. 59-cu suala baxırıq. Deyir ki, hüceyrədə yağ və karbohidratların tam parçalanmasında ortaq xüsusiyyət. Yəni, hər ikisinin sonunda karbon qazının suyun əmələ gəlməsi. Olur da yəni. Hər ikisində. Karbon qazı və su əmələ gəlir. İstiliyin udulması olmaz, parçalanma zamanı istilik ayrılar. Amin turşuları əmələ gəlmək üçün hüzuralların monomeridir amin turşu. Oksigenin ayrılması, yəni oksigenin ayrılması bura aid deyil. Karbon qazının udulması da aid deyil, ayrılır, əmələ gəlir. Yəni cavabımız bir dənə C variantı qalır. 60-cı suala baxırıq. 60-cı sualda deyir ki, nukleyin turşusu zəncirində nukleotidlərin hansı ardıcılığı ola bilməz? Nukleotidlər hansı ardıcılıqda ola bilməz? Yəni, timinlə urasil bir yerdə olduğu zaman ola bilməz də. Yəni, bax, burada D variantına baxırıq ki, timində var, urasildə var. Deməli ki, bu ola bilməz. 61-ci sualda yenə nukleyin turşusu zəncirində nukleotidlərin hansı ardıcılığı ola bilər soruşub. A variantına baxırıq ki, urasildə var, timində var. Deməli, ola bilməz. B variantda urasil də var, timin də var. Ola bilməz. Çünki bunların biri DNT-də olur, biri RNT-də olur. Yəni, ikisi bir yerdə mümkün deyil, olsun. Amma C variantına baxanda timin var, urasil yoxdur. Deməli ki, bu ola bilər. D variantında yenə urasil də var, timin də var. Y variantında timin də var, urasil də var. Ona görə bunlar ola bilmir. Yeganə cavab versiyası C variantı qalır. 62-ci sualda
baxırıq ki, deyir, əgər ADF molekulunda iki fosfat turşusu dalğı ayrılsaydı, onda o hansı polimerin monomeri ola bilərdi? Baxırıq ki, ADF-də nə var idi? Adenin azot əsası. Buna birləşirdi. 5 karbonlu riboza. Və bunlara da birləşirdi fosfat turşusu qalıqları. Elə 3 dənə. İndi bu fosfatın X-i getdiyi zaman yerdə nə qalır? Normal adenin nukleotidir. Amma tərkibində riboza olduğuna görə bu nukleotid RNT-nin monomeri sayılır. Onun üçün 62-ci sualda cavabımız A variantı olacaq. 63-cü sualda, əgər RNT-nin adenin nukleotidinə 2 fosfat turşusu qalığı birləşsəydi, onda o nəyə çevrilərdi? Yenə bu yazdığımızın əksini istəyir. Tutaq ki, bu adenin nukleotididir, buna 2 dənə fosfat turşusu birləşdirdiyimiz zaman 3 dənə fosfat olur ki, bu da ATF-ə çevrilir. Yəni, cavab B variantı 63-cü sualda. 64-cü sualda, hansı azotlu əsasların kütlələri cəmi daha çoxdur? Kütlələri böyük olan azot əsasları adeninə guanidir. Təbii ki, bunların cəmi də yenə ən böyük olacaq, yəni D variantı. Hansı azot əsasların kütlələri cəmi daha azdır? Yəni, kütlələri cəmi ən az olan stozinlə timin idi ki, yəni bunların da yenə kütləsini birləşdirdiyimiz zaman, yəni cəmi də yenə ən az eləyəcək. Demək, müəllimlər, 65-ci suala qədər baxdıq. Növbəti yükləyəcəyimiz videoda isə 66-cı sualdan başlayaraq izahlara davam edəcəyik.